قل الله اعبد مخلصا له ديني بسم الله والحمد لله والصلاه والسلام على رسول الله اشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله اما بعد Cahiliyyə məsələlərindən olan 31-ci məsələ o da Cahiliyyə əhlinin Haq dininə düşmənçilik etmələri və batil dinini sevmələridir. Şeyx Rəhiməhullah budur ki, bu da Allah Sübhənəhu və Təala'nın ən tərcübli qüdrət əlamətlərindəndir ki, onlar özlərinin nisbət olunduğu dinlərinə şiddətli şəkildə düşmənçilik edərdilər və kəfirlərin dinlərini sevərdilər. Hansı ki, o kəfirlər ki, həm onlara düşmənçilik etdilər, həm onların peyğəmbərlərin peyğəmbərlərinə düşmənçilik etdilər və həm də onların dəstəsinə düşmənçilik etdilər. Bunlar isə həmin o kəfirlərin dinini şiddətli şəkildə sevirlər. Necə ki, onlar peyğəmbər sallallahu əleyhi və səlləmlə Estelər nə vaxt ki Peyğəmbər sallallahu əleyhi və səlləm onlara Musa alayihis salamın dinini gətirdi, onlar isə sehr kitablarına tabe oldular. Sehrə tabe olmaq da Firavun əhlinin, Firavun təbətcilərinin dinidir. Yəni sehr də Firavunun və Firavun təbətcilərinin dinidir. Şeyx Hafizullah şərhdə vurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin mukhalif olduğu cahiliyyə məsələlərindən də biri odur ki, onlar öz dinlərinə düşmənçilik edirdilər. O dinlər nə ki, həmin dinə tabe olmağa əmr olunmuşdular. Və öz düşmənlərinin dinlərinə tabe oldular. Bilinir ki, Yahudilər Musa əleyhissalamın dinində idi və onların düşmənində firon və fironun təbəiciləri idi. Hansılar ki, yahudilərə ən ağır əzabları verirdilər. Onların oğlan uşaqlarını öldürüb qız uşaqlarını sağ buraxırdılar və onları ən pis, ən çirkin, ən aşağı peşələrdə işlədirdilər. Bu o vaxta qədər davam etdi ki, hətta Allah subhanə və təala öz peyğəmbəri və kənimə olan Musa əleyhissalamı göndərdi. Allah təala Musa əleyhissalamın əli ilə onları öz düşmənlərindən qurtar- qurtardı və onları Musa əleyhissalamla izzətləndirdi və hörmətli etdi və düşmənlərini zəlil və rəzil etdi özləri gördükləri halda baxdıqları halda görə-görə düşmənlərini suda boğdu bununla onların gözlərini sevindirdi Onların o əllərində olan Tövratda da hansı ki Musa əleyhissalam Allah subhanu taala tərəfindən ıı, o kitabı gətirmişdi həmin o Tövratda peyğəmbər sallallahu əleyhi və səlləm in vəsfləri sifətləri var idi وهنا تابعوا مغبارة أمير في التوراة لماذا قال الله تعالى يعني النبي الأمي الذي يجدونه مكتوبا عندهم في التوراة والإنجيل يأمرهم بالمعروف وينهانهم عن المنكر ويحل لهم الطيبات ويحرم عليهم الخبائث ويذعوا عنهم إسرهم والأغلال التي كانت عليهم رفص رسول الله Allah təala deyir ki, o kəsler ki, əllərindəki ə, Tövratda və İncildə yazılmış gördükləri rəs rəsulə ümmi, yəni oxuyan, yazma bilməyən peyğəmbərə tabe olurlar. O peyğəmbər onlara yaxşı işləri görməyi buyurur, pis işləri qadağan edər, təmiz nimətləri halal, murdar şeyləri haram edər, onların ağır yükünü yüngülləşdirər və üstlərindəki bu xovları açar. Yəni onların, yəni Yahudilərin özlərinin çətinləşdirdiyinə görə, şiddətləşdirdiyinə görə Allah Subhanahu va Taala da onlara dinlərini çətinləşdirmişdir. Və yaxşı şeyləri, hansı ki, halal idi onlara özlərinin küfrləri və inadçarlığı səbəbi ilə Allah Subhanahu va Taala nə etmişdi? Onlara haram etmişdi. Və onlar əgər Muhammed sallallahu alayhi ve sellem iman gətirsəydilər, Allah subhanahu wa taala onların ağır yükünü yüngülləşdirər və üzərlərindəki bu xovları açardı. Yəni həmin o çətin şəriət əhkamlarını onlardan açardı və onlara yüng yüngülləşdirərdi. Lakin onlar həsədə qapıldılar, paxıllıq etdilər və dedilər ki, Bu axır zamanda vəd olunan bu peyğəmbər necə ərəblərdən və İsmail övladlarından ola bilər? Öz həsədlərinə görə, yaraşar ki bu peyğəmbər İsrail övladlarından olsun, İsmailin uşaqlarından olmasın, İsmail övladlarından olmasın. Onlar belə dedilər: "Peyğəmbər sallallahu əleyhi və səlləmə və onun ümmətinə həsəd etdilər, paxıllıq etdilər və ona küfrət dilər və onlar bilirdilər ki, o Allahın elçisidir. Onları buna vaadə edən həsədləri və kibirləri idi, Allah təala bizi qorusun. Nə zaman ki, fikir verin, nə zaman ki Peyğəmbər sallallahu əleyhi və sallama küfr etdilər, Peyğəmbər sallallahu əleyhi və sallama küfr etməklə öz peyğəmbərləri olan Musa əleyhissalamə də küfr etdilər və onun gətirdiyi Tövrat kitabına da küfrətdilər. Özlərində olan Tövrata da küfrətdilər. Niyə görə Peyğəmbər sallallahu əleyhi və səlləmə həssəs səbəbi ilə və Tövratı səhir kitabları ilə dəyiştdirdilər. Hansı ki, o səhir də düşmənləri olan Firavunun dinindən idi. Çünki səhir Firavun gövmündə yayılmışdı. Allahın nazil ettiği vahyi tərk etdilər, sehri göstərdilər, hansı ki düşmənləri onun üzərində idi. Və bu da çox təəccüblüdür. Allah Sübhana ve Taala bu barədə buyurur ki: "Və ləmmə ca'ahum rasulun min 'indillahi musaddiqun limə ma'hum nabadha fariqun minelləzîne ûtülkitâbə kitâballahi warā'a zuhûrihim ka'annahum lā ya'lemûn." Bakara surəsinin 101-ci ayəsi. Allah Teala deyir ki: Allah tərəfindən onlara əllərindəkini, yəni Tövratı təsdiq edən bir peyğəmbər gəldikdə kitab verilənlərdən bir qismi guya bilmirmiş kimi Allahın kitabına arxa çevirdi. Allah Taala burada deyir ki, guya bilmirmiş kimi. Yəni bu peyğəmbəri, bu peyğəmbərin sifətini və onun gətirdiyi şeyi guya bilmirmiş kimi Neynədilər? Allahın kitabına arxa çevirdilər. Cahillərin əməllərini etdilər. Hansı ki, o cahillər ki, heç nə bilmirlər. Təkəbbürlükdən və inadçarlıqdan Allah təala demədi ki, onlar bilmirlər. Dedi ki, guya bilmiş kimi. Niyə? Çünki əgər bir alim öz əməli ilə əməl etməsə, o elimsiz kimidir? Çünki elmin səmərəsi, elmin faydası nədir? Elmin fəlsəmarəsi əməldir. Əgər əməl etmirsə, cahillə nə, nə olur? Eyni səviyyədə olur. Əksinə cahil günahda ondan daha yüngül olur. Çünki elmi ilə əməl etməyən alim, necə ki, varid olub bütlərlə ibadət olunanlardan qabaq əzab görəcək. Və sonra Allah Subhanahu Taala deyir ki, bu ayəni zikrlikdən sonrakı onlar Allahın kitabına arxa çevirdi, deyir ki, Allah Teala "Vettebeu ma ta'tul shayatin 'ala mulk Sulayman." Onlar şeytanların Süleymanın mülkünə uydurduqları şeyə tabe oldular. O da nədir? Şeytanların Süleymanın mülkündə uydurduqları şey nədir? Sehr. Sehrin əsliyi şeytanların əməlindəndir. Sonra kəfirlər zamanlar keşdikcə bunu bir-birindən miras alıb, miras götürüblər. Onu Firon və Fironun qövmi miras götürüb, sonra Yahudilərə miras keçib. Tövratın əvəzinə nenədilər sehrə miras kimi götürdülər. Sehir qədimdir, lakin kafirlər nəsldən-nəsələ, zamandan-zamana nəyinir bir-birinə miras olaraq ötürür. Bu da Allah subhanə və təala'nın verdiyi bir nədir? Bir cəzadır bir bəladır. Çünki insan əgər haqqı tərk eləyərsə, mütləqdir ki, batillə mübtəla olar. Və bu da Allah Subxana və Teala-nın kainatda qoyduğu bir qanundur, dəyişilməyən. Dəyişilməyən bir qanundur Allah Subxana və Teala-nın kainatda qoyduğu. Baxın, bəzi müsəlmanlar Allah Subxana və Teala-nın kitabını və peyğəmbər sallallahu əleyhi və səlləm-in sünnəsini tərk elədilər, insanların sözlərini götürdülər. Məntiq elmini götürdülər, kalam elmini götürdülər və bu da həmin qəbildəndir. O zamankı Allah Subhanahu Taala'nın kitabını və peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətini tərk edib onlardan başqa şeydən yapışdılar. Çünki Allah Subhanahu Taala'nın kitabını və peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətini tərk etdikdə əqidələrini Kitab və sünnədən götürmədilər. Onlar əqidələrini kafirlərin və zındıqların elimlərindən götürməklə məbtəla oldular. Kalam elmidir, məntiq elmidir. Hardan gəlib? Fəlsəfədən, Yunan kafirlərindən, zındıqlarından, əbələrini tanımayanlardan, Allahı tanımayanlardan Sokratdı, Aristoteldi, Aristotu və s. hamısı nə olub? Zındıq olublar. Kafir olublar. Kitab və sünnəni tərk elədilər. Allah subhanə və təala onlara bəla göndərdi. Kafirlərin elimlərindən öz əqidələrinə, öz dinlərinə inadzlər göstərdilər. Necə də bugünkü gün dünənki günə bənzəyir. Necə ki yahudilər Tövratı tərk edib şehirdən yapaşmışdılar. Və bəzi müsəlmanlar da Quran və sünnəni tərk edib nəyədən yapışır? Məntiq elmindən, kəram elmindən, hansı ki, sahabelərin vaxtında yox idi. Nə kəram elmi var idi, nə də məntiq elmi var idi. Və beləcə də hər haqqı tərk edən batillə mubtəla olar. Kim əhlüsünnə və cəmaətün məzhəbini, mənhecini Ədi əqidəsini tərk eləyərsə mütləqdir ki, o azmış fiqələrin məzhəbini götürməklə məbtəla olar. Hansı ki başqa-başqa cəmaатlarla hizbələşir. Kitab və sünnəyə muxalif olan azmış cəmaатlarla, əhlüsünnəvə cəmaatın minhəcinə muxalif olan azmış cəmaатlarla o zaman deyir o həmin insan azmış filqələrlə bir yerdə olmaqla məbtəla olurlar. Bu Allah Subhanahu va taalanın bir qanunudur və müsəlman hər zaman həzər etməlidir ki, haqqı tərk etməsin, çünki əgər müsəlman haqqı tərk edərsə, batilnə məbtəla olar. Əgər haqq əhline tabe olmağı tərk edərsə, mütləqdir ki, batil əhline tabe olar və bu da hər zamandır. Çünki Allah subhanahu və təala buyurur ki: "Fə məzə ba'da l-haqqi illə ḍalāl" Yunus surəsinin 32-ci ayəsi. Haqqdan sonra zəlalətdən başqa nə ola bilər? Haqqı tərk etdinsə, müftəqiliklə olasan, batillə mübtəla olasan, subhanakallahumma və bihamdik, əşhadu an la ilaha illə əntə, əstəğfiruka və atūb ilayk.